Dostlar piknikin gözəlliyinə baxın siz. Bir dənə gözəlliyə baxın. O təbiət, axar çay. Bu gözəllik Allaha qurban olun. Getirib də bilsin. Niyə bunun gözəl ləzzətin dadını çıxarda bilmirik? Bir dənə baxın. Yiyir içi təmiz səlqə ilə əşyaları götürür çıxırıq. Ora bax. Bura baxın. Quşların səsi bir dənə sakini. Kuşların səsi. Ya o böcəkdən deyil. Azqanat idi. Rabia necə özünü istəyirsən? Mən sinətlidir. Özünü necə istəyirsən? Özümə zorla yedim. Nadir vəziyyət. Hadi çörəyin içində çips Asi. Necə edin işlə? Ha. Hadi çörəyin içində cips Əşibdən bunu oraya qoya biri pere. Yazıq neynəsən? Biri ət versin də ona. Təbiəti bir başqa sevirəm. Allah'ın dostum arkadaşlar. Sizə də məsləhət görürəm. Bekar oldunuz, uşaqları götürürsən, qəşəng gətirirsən, çay qırağında yemək, içmək, yeyirsiniz, içirsiniz. Sonra da qəşəng səliqə ilə yığırsınız, gedirsiniz evə. Orada quşların səsi nəğmədir, nəğmə. Can, səsvə qurban olaram, səni yaradana qurban olaram mən. Gözəllikdir ev. Çips yer dikkat edin. Gözəllikdir. Girməsin.